27 iyun 1956-cı ildə Bakı şəhərində anadan olmuşdur. Pirallaha adasında 235 nömrəli tam orta məktəb bitirdikdən sonra Kremuçok aviasiya məktəbinə daxil olmuşdur. Yavər Əliyev Azərbaycan hərbi qüvvələrinin yaranmasında böyük işlər görmüşdür. Yavər Əliyev bir neçə dəfə Qarabağ Mi-24 vertolyotunu uçuşlar etmişdir. Aşağı yüksəklikdə uçaraq düşmən mövqələrinə ağır zərbələr indirdi. Bu uçuşlar zamanı ermənilər böyük itkilər verdi. 1992-ci il 29 fevral tarixində Yavərin sonuncu uçuşu oldu. Ailəlidir, iki övladı atasının peşə yolunu davam etdirir. Azərbaycan Respublikası Prezidentinin 14 sentyabr 92-ci il tarixli 204 sayılı fərmanı ilə Əliyev Yavər Yaqubovna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüşdür. Bakı şəhərinin Şəhidlər Xiyabanında dəfn edilmişdir. Pirallahı adasında oxuduğu 235 nömrəli tam orta məktəb onun adını daşıyır. Milli Aviasiya Akademiyası onun adını daşıyır.